Azərbaycanın müasir gəncliyinin ən bariz nümunələri bu zalda toplaşıb. Bu zalda olan məclisi çox gözəl, təntənəli surətdə təşkil ediblər. Mən parmaqlar ayrı-ayrılıqda heç nədir. Birləşəndə əl olur. Yumrulanda yumruq olur. Yumruğun da zərbəsi çox güclü olur. Ata yurdumuzdan ilham almasa, zaman bir ağac kimi qurudar bizi. Bugün babaları, nənələri yada salmasa, sabah nəvələr də unudar.